Bir daha salam, sabahınız xeyir olsun. ETV Xəbərin 8 buraxılışı ilə efirdə Murad İbrahimoğludur. Bundan sonra da Azərbaycan öz xarici əlaqələrini və daxili işlərini bildiyi tərzdə planlaşdıracaq. Heç kim bizim işimizə burnunu soxmasın. Bu fikirləri Prezident Müzəffər Ali Başkomandan İlham Əliyev Cəbrayılda rayon ictimaiyyətinin nümayəndələri ilə görüşdə deyib. Dövlət başçısı bildirib ki, bizə qarşı əsassız ittihamlar cavabsız qalmayacaq. Bilirsiniz, bu yaxınlarda İranın hansısa əyalət mollası ağzını açıb Azərbaycana qarşı iftiralar uydurmuşdur. Mənə məlumat verildi, mən dedim ki, fikir verməyin hansısa əyalət mollasının sözləri ilə biz indi bu sözlərə əhmiyyət verəsi deyirik ki. O kimdir ki? Yani, sadəcə olaraq əhmiyyət verməyin. Amma sonra əfsuslar olsun ki, rəsmi şəxslər bizə qarşı əsassız ittihamlar irəli sürməyə başlamışlar. Güya ki, Azərbaycan bu bölgələrə İsraili gətirib. Gözlərini açsınlar, görsünlər. Harada bunlar İsraili burada görüblər? Burada bir adam da yaşamır. Burada bir bina da yoxdur. Sübutlar var, yoxdur. Sübutlar yoxdursa, hər kəs gərək dediyi sözlərə görə cavabdehliyi daşısın. Biz imkan verə bilmərik ki, bizə qarşı kimsə əsassız iftira uydursun. Davam edirik. Naxçıvanda Sarsılmaz Qardaşlıq 2021 Azərbaycan-Türkiyə birgə döyüş atışlı taktiki təlimi davam edir. Bölmələrin qarşılıqlı fəaliyyətinin koordinasiyasına nail olmaq üçün komanda məntəqələrindən idarə etmə sistemləri vasitəsilə qoşunlar fasiləsiz idarə olunur. Birləşmə və hissələr döyüşə hazır olma planlarına uyğun fəaliyyət göstərirlər. Komandirlər tərəfindən ərazi qiymətləndirilir, düşmən mövqelərinə gizli yaxınlaşma istiqamətləri seçilir. Şəxsiyyətin fəaliyyəti müxtəlif üsullarla məşq etdirilir. Polşada Türkiyə Xarici İşlər Naziri Mövlud Çavuşoğlu ATƏT-in baş katibi Helga Şimidlə görüşüb. Görüş zamanı Azərbaycan, Əfqanistan və Ukraynadakı son vəziyyət müzakirə olunub. Bundan sonra Xarici İşlər Naziri Polşa Prezidenti ilə də görüş keçirib. Türkiyə Silahlı Qüvvələri İraqın şimalında növbəti antiterror əməliyyatı keçirib. Bu barədə Türkiyə Milli Müdafiə Nazirliyi məlumat yayıb. Belə ki, Zaap ərazisində Pençə Kaplan əməliyyatı zonasında PKK terrorçularının mövqələrinə hava zərbələri endirilib. Nəticədə 4 terrorçu zərərsizləşdirilib. Kaliforniya Ştat Məhkəməsinin hakim heyəti Tesla şirkətini irqçilik iddiası əsasında cərməliyib. Şirkətin San Fransiskodakı Fremont fabrikində lift operatoru işləyən 53 yaşlı Owen Diaz ona qarşı irqçilik törədildiyinə görə məhkəməyə müraciət edib. Məhkəmənin qərarında qeyd olunur ki, Diaz'ın 2015-2016-cı illər arasında çalışdığı 9 ay ərzində irqçi düşmənçilik iş mühitinə məruz qalıb və Tesla rəhbərliyi də bu irqçiliyin qarşısını almaq üçün heç bir tədbir görməyib. Diaz'ın vəkili müvəkkilinin iş yerində irqçi müraciətlərlə çağrıldığını və işlədiyi yerdə irqçi şəkillərlə yazılarla ələ salındığını bildirib. Məhkəmənin sonunda hakim heyəti Tesla'nın Diaz'a 6,9 milyon dollar mənəvi təzminat və 130 milyon dollar da cəza ödəməsinə qərar verib. İspaniyada La Palma adasında vulkan püskürməsi səbəbiylə 6000-dən çox insan təxliyə edilib. Məlumatlara görə lava dənizə çatdıqdan sonra adanın ərazisi təxminən 80 hektar genişlənib. Belə dəyərli izləyicilər, ITV Xəbərdən bu saata bu qədər, növbəti saatda yenidən görüşəcəyik. Sağ olun, salamat qalın.